sınav üçün yara olduq bizlər. Bu dünyada kim əziz, kim xar? Sınav üçün yara olduq bizlər. Bu dünyada kim əziz, kim xar? Qədirləməy üssək bugün kim bilidu ət kimlər bar? Qədirləməy üssək bugün kim bilidu ət kimlər bar? Amanet bizlənin əməz Yüz yaşlani qılsaq bu həvəz Can amanet bizlənin əməz Yüz yaşlani qılsaq bu həvəz Bu hayatta cavab verməkdəz Kim bili duet, kimlər bağ kimler var?